1989-cu ildə Ermənistan təxribatı nəticəsində ölkəmizə pənah gətirən Axska türklərinin bir qismi Şəmkir rayonunda yerləşdirilib. 30 ildən artıqdır bu rayonda yaşayıb yaradan bu insanların həyat şəraiti ilbeil yaxşılaşdırılıb. Hətta onlar üçün ayrıca kənd də salınıb. O kənd ki, torpaqlarımızın azadlığı uğrunda canından keçən Axska türkü milli qəhrəman İskəndər Aznaurovun adını daşıyır. Əməkdaşımız Natiq Hüseyn İskəndərli kəndinin sakinləri ilə görüşüb və onların Azərbaycan ərazi bütövlüyü uğrunda gedən döyüşlər barədə fikirlərini öyrənib. İzləyək. Şəmkir rayonunun İskəndərli kəndi rayon mərkəzindən bir xeyli aralıda, Ceyran çöl ərazisində yerləşir. Kənddə hazırda 135 Axska türkü ailəsi yaşayır. Ötən illər ərzində milli azlıqların mənzil məişət şəraitinin yaxşılaşdırılması üçün 60 fərdi yaşayış evi inşa olunub. Yeni məktəb binası tikilib, aqrar sektorda məhsul bolluğuna nail olmaq üçün müasir texnikalardan ibarət müəssisə yaradılıb. Əsas məşğuliyyətlər əkinçilik və heyvandarlıq olan Axska türkləri yaradılan imkanlardan maksimum istifadə etməyə çalışırlar. Çox gözəl millət bizi qəbul elədi. Çox yüksək səviyyədə belə deyim, evlər tikmək, bütün hər tərəfləmə köməyi çox böyük oldu. Axırında da müasir tipdə bizdə bir məktəb tikdilər. Şükür Allaha, çünki bir millətin deyir, əgər nə təvür deyim, Milləti istəyirsənsə, onun gərək hamı oxuyanı, savadlısı olsun. Mən elə bil, atamın evindən qardaşımın evinə gəldim. Mənim üçün heç bir fərq eləmir, elə də bütün bizim millətimizin. Bax, bu İskəndərli kəndi Azərbaycan Milli Qəhrəmanı İskəndər Aznaurovun adını tikilmişdir. Biz o vaxt gəldik, burada yerləşdik, bizə torpaq verdilər, suyumuz, işimiz, texnikayı, hər şeylə bizi şeylədilər. İndi də biz yaradıb yetişdiririk, özümüzdə yaşayırıq, dövlətimizə də köməyimiz dəyir. Hazırda İskəndərli kəndində kiçikdən böyüyə hamı milli qəhrəman İskəndər Aznaurovdan ilham alır. Məhz bunun nəticəsidir ki, kənddə milli qəhrəmanın kifayət qədər davamçıları var. Onlar bugün Azərbaycanın haqq işinə dəstək olmaq üçün əldə silah düşmənə layiqli müqavimət göstərdilər. Çox fəxirləm ki, mənim oğlum əskərdə döyüşür. Elə Əskərə getmişdi, tərtərdə yenə ermanın qabağında, indi yenə könüllü gedib, yenə döyüşür ermanın qabağında. Özü ağır silah atır, gözəl. Mən çox fəxr edirəm. İskəndərli kəndinin sakinlərinin indi bir istək arzusu var. İşğal altındakı Azərbaycan torpaqlarının tezliklə azad edilməsi və məcburi köçkünlərin öz yurt yuvalarına qayıtması. Kənd ağsaqqalları, gündəlik bu mövzuda söhbət aparan Axska türkləri ermənilərin mülki insanları hədəfə almasını qınayır. Hər an Ali Baş Komandanın döyüş əmrini gözləyirlər. Biz bir millətik. Bu dövlətin bayrağını, hər şeyini qorumaq bu bizim də borcumuzdur. Mən özüm də gedirəm. Versinlər silahı gedin vallahi. Gedərəm. Niyə? Qorxmadan nə var? Türk qorxmaz heç nədən. Türk alğa. Biz onların layiqli cavabını da verəcəyik. Lazım gəlsə Ervan açanda gedib bayrağımızı ona qaldıracaq. Bizim arxamızda güclü, böyük sərkərdəmiz, milli prezidentimiz Cənab İlham Əliyev duruyor. Onun demişəkən Qarabağ Azərbaycandır. 100% garantiya veririm ki, biz qalib gələcəyik. Biz qalib gələcəyik. Bizim ağzımızdan Allah sözü hələ düşməmişdir. Bu iş başlandı, başlanmadı, ondan da qabaq. Allah ilə bu uzaq başı bir hafta, 10 gün, 20 gün belə. Uzaq başı. Çünki orada dərə təpədir, yavaş-yavaş, yavaş-yavaş gedir. Buramay bir yerə gedib sancılamayaraq. Hazırda Şəmkir rayonunda bir çox xalqların nümayəndəsi yaşayır. Say tərkibinə görə Axska türkləri çoxluq təşkil edir. Azad Rəfi, Natiq Hüseyn, Ramil İmranoğlu, Şəmkir.